dostlar. Bu videonu çekmemin hiçbir niyeti yoktu. Sadece olarak garip olay baş verdi ve bu olayı bölüşmek istedim. Ne kadar haklı, ne kadar haksız, hiç ne demeyeceğim. Çok nahak bir duruma düştüm. Bir neçə gün önce. Çok nahak. İki gün, üç gün keçdi. Ve bugün gecenin bu vaxtında hal-hazırda Bakıda saat 4:38'i gösterir. Son bir il ərzində ən çətin məqamlarımda əlimi Allah'a açdım. İnanırım ki, və bu bir il ərzində Allah'tan nə istədimsə hamısı gerçək oldu. Gerçək olmayan heç nə qalmadı. Doğrudan qalmadı. İstədiklərim oldu. Eynən də bugün gecə 29-11 ay 2021-ci il 4:38 di hal-hazırda. Mən 4:10'da 5'e işlemiş 10 dəqiqə pəncərə qarşısına gəldim və Allah'a dua eləməyə başladım. Mən hər dəfə Allah'a dua eləyəndə göy üzünə baxıram. Ən çox da aya baxıram. Aya baxıb dualarımı edirəm. Bu gecə ayı görmədim. Ayı tapa bilmədim. Arxa qapıdan arxa balkona çıxdım. Qabağ balkona çıxdım. Ayı tapmadım. Sadece göy üzünə dua eləməyə başladım. 15 dəqiqə dayanmadan dua elədim. Və ən dəhşətlisi bundan sonra baş verdi. Mən dualarımı qutarıb amin dediyim məqamda birdən-birə buludlar açıldı. Ay görsəndi. 2 dəqiqə ya 3 dəqiqə görsəndi. Sonra yeniden ayın üzü kapandı. Bu dəhşətli bir məqam idi. Yani Allah her işte köməyimiz olsun. Allah köməyimiz olsun. Allah bütün sevdiklerimizi korusun. Allah değer verdiğimiz insanları korusun. Değerlerimizi korusun. Değerli olanları korusun. Allah sevdiklerimizi korusun. Allah heç kimi pislik eləməsin. Tək dualarım budur. Allah korusun. Allah özü bilən məsləhətdir. Gecələrimiz gözəl olsun. Sabahlarımız gözəl olsun. Allah millətimizi qorusun, elimizi, obamızı qorusun. Allah hər kəsi qorusun, hər kəsi. Deyəcəklərim bu qədər. Allah millətimizə yar olsun. Yaxşı ki varıq. Mən bilmirəm sabah nə olacaq, bir suyun nə olacaq, ta bir suyun nə olacaq, fərq eləmir. Allah, tək bilən, tək görən, tək Allahdır. Nə yaxşı yer üzündə Allah var. Mənə baxsa yəqin ki, hər şey, bütün həqiqətlər üzə çıxacaq. Bu dünyada da olmasa o dünyada. Bir buna görə şükür eləməyə dəyir, həqiqətən də. Gecələriniz gözəl olsun, sabahlarınız ondan da gözəl olsun, günləriniz hamısı bir-birindən gözəl olsun, deməyəcəm günləriniz belə olsun, yox, gözəl olsun, Tanrı qorusun,
Tanrı herkesi korusun. Tanrı size yar olsun. Hayat. Hayat yaşadığımızdan daha güzeldi. Allah bu nahak dünyada özü bize yar olsun. Ben bu dünyanın nahak olduğunu çok güzel bilirim. Hiç kimin bilmediği kadar güzel bilirim. Ne yaxşı bu dünyada son nəfəsdə sığınacağımız, kürəyimizi söykəyəcəyimiz Allah adlı bir qüdrət var. Və inanın ki, elə buna görə yaşamağa dəyir. Belə, Allah amanında olaq. Gecələrimiz xeyrə.